Salam əziz izləyicilər. Mənim Qəbələ rayonundakı növbəti manqal kompleksim, bugün baxın, 4 metrindədir. Moykası, qazı və həmişə kimi mənim manqalımın özü. Əlaqə nömrələrini qeyd edəcəm. Əlaqə saxlamaq istərsəniz zəng edərsiniz. 15 dənə ibarətdə həmişə kimi təmiz oynapon kərpişdən işlənibdir. Materialı sarayda yerləşən Sənan qardaşımdan almışam. Minnətdaram ona. Çox gözəl. Sağ olun. Gələn çəkilişlərə qədər.